disnağıtları. Bugünkü dərsimiz e, Lesson 4, 2-ci bölmədə 4-üncü dərsin izahını sizlər keçəcəyik bu gün. Dərsimizin adı How do the elderly live? Yaşlılar necə yaşayır? E, baxaq bu dərsimizdə biz nələr öyrənəcəyik, e, vocabulary, grammar möhtəttə e, elderly people and their lifestyle. E, yaşlı insanlar və onların həyat tərzləri qrammatika bölməsində keçəcəyi tag question ayrıcı suallar bağlı cümlələrdə bağlayıcı və söz önləri speaking danışıq hissəsində müxtəlif fikirlərin müqayisəsi olacaq real həyat situasiyalarından bəhs edəcək writing yazı bölməsində isə layihə hazırlamaq üçün tələb təqdiriləcək indi isə baxaq bu dərslə keçiləcək sözlərə sözlər gördüyünüz kimi bunlardır word file. Baxaq, birinci sözümüz breakdown. Sözün e, tərəfinizdən xahiş edirəm düzgün şəkildə e, səsləndirin. Breakdown. E, breakdown qəza deməkdir. Yazın müəllə dəftərlərinizə. E, break down school total disrupt production. Bu cümlə. Yəni qəzalar istehsalı tamamilə poza bilər. Breakdown qəza deməkdir. İkinci sözümüz burden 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 yük deməkdir. A load typically a heavy one, yani yəni, xüsusilə ağır bir e, yük. To carry a burden, yük daşımaq. 3-cü sözümüz compelling. Compelling vaadar edici sifətdir. Vaadar edici, məcbur edici mənasını ifadə edir. Sifətdir. Evoking interest, attention or admiration in a powerfully irresistible way. Güclü, qarşısa alınmaz bir şəkildə maraq, diqqət və heyranlıq oyatmaq, yəni bir kəsdə. Məsələn, cümlə verir bizə nümunə üçün baxaq. His eyes were strangely compelling. Onun gözləri qəribə şəkildə vadar edici idi. 4-cü sözümüz consume. Consume E, consume sözü yemək, udmaq, istehl istehlak etmək mənasını ifadə edir. Eat, drink or ingest food or drinks. Yemək, içmək, e, hansısa yəni yeməyi, içməyi istehlak etmək. People consume a good deal of sugar in drinks. İnsanlar e, içkilərdə çox miqdarda şəkər istehlak edirlər, yəni şəkərdən istifadə edirlər. 5-ci sözümüz: despite. Despite Despite sözünün mənası rəğmən deməkdir. Nə bir, bir şeyə rəğmən, yəni. Cümləyə baxaq. Burada misal üçün cümlə verilib. He remains a great leader despite his age. Yaşına baxmayaraq böyük bir lider olaraq qalır. Yəni o yaşına baxmayaraq despite böyük bir lider olaraq qalır. Növbəti sözümüz distinctive. Distinctive, distinctive fərq, fərqli, xarakterik deməkdir. Yəni characteristic of one person or thing and so serving to distinguish it from others typical particular exclusive special special a distinctive flavor yani bir insana və ya bir şeyə xas olan və buna görə onu başqalarından fərqləndirən bir xüsusiyyət characteristic xüsusiyyət yəni məsələn e, burada verilib a distinctive flavor fərqli bir ləzzət fərqli bir dad kumaananın ifadə edir. Növbəti sözümüz ə, belə siz kitabdən baxın görürəm mən işarələməyim bu, bu sözü də işarəliyəm. Farsi. Farsi sözünün mənası ə, əvvəlcədən görmək, uzaq görünlük, duymaq, hiss etmək mənası ifadə edir Farsi sözü. Eee sinənə predict. Predict ə, əvvəlcədən proqnozlaşdırmaq deməkdir. We didn't force, foresee any difficulties e, difficulties. E, yəni e, biz hər hansı bir çətinlik hiss etmirik, hər hansı bir çətinliyi planlaşdırmırıq bu mənada. E, Növbəti sözümüz impressionable. Bu sözümüzün e, yəni tərcüməsi təsərruatlı, təsirli mənasını ifadə edir. Children are highly impressionable. Bu, bu cümlə uşaqlar yüksək dərəcədə həssas olurlar, təs təsirli, təsərruatlı olurlar bu məna ifadə olunur. Növbəti sözümüz as a wise. As a wise demə başqa cür, başqa təqdirdə, əks təqdirdə mənasını ifadə edir. In in other way differently, yəni fərqli başqa bir e, başqa bir cür, yəni başqa cür, başqa yolda bu mənanı ifadə edir. He saw as a wise. O başqa cür gördü. Növbəti sözümüz sayn Sane mantikli, ağlı başında olan e, deməkdir. İnsana aidddir. Yəni person gördünüz ki, burada yəni insanı ifadə edir. E, sane insana aidddir, ağlı başında, mantikli birini, yəni e, not mad, madli deməkdir. Not mad or mentally ill. Yəni fiziki cəhətdən xəstə olmayan, dəli olmayan birinə, yəni ağlı başında insana sane deyilir. Hard work keep us sane. Çətin iş bizi mantikli, ağlı başında düşünə bilən edir. Sonuncu sözümüz isə vulnerable. Vulnerable e, sözünün mənası həssas, tez zərər görən, kövrək bu mənanı ifadə edir. Exposed to the possibility of being attacked or harmed, either physically or emotionally. Yəni e, tez zərər görən, bir şeyin olma ehtimalına məruz, tez məruz qalan. A vulnerable, vulnerable person həssas position üzü istirəm. Ə, həssas pozisiya, yəni tez təsirlənən vəziyyət, yəni tez dəyişə bilən, tez zərər görə bilən bir pozisiya vəziyyət bu mənanı ifadə edir. Sözlərimizi öyrəndik isə, keçə növbəti səhifədə listening speaking mövzuna baxaq birinci tapşırığa. Talk about your family life circle and use age words while answering the questions. Burada işarəli aşağı getdiyim üçün biraz gec görə bilərəm yazıları. Aha baxaq. E, Suallarda yenə yəni də deyir ki, öz ailən haqqında danış və ailədə yaş fərqli yaşları müxtəlif sözlərlə izah et. İzah et, yəni suallara cavab ver. Birinci sualımız. Do you like taking photos? E, sən çəkicəkməyi sevirsənmi? Yəni şəkil çəkməyi şəkil çəkməyəndə fotoaparatla yəni o cür şəkil çəkmək. Do you like keeping old photos? Sən e, köhnə şəkilləri saxlamağı sevirsənmi? İkinci e, burda var bizim tapşırığımız. Match ages with the life stages. Yaşları həyat e, bölmələri ilə uyğunlaşdırır. Baxaq, bu tərəfdə ages yaşlar, bu tərəfdə isə life stages həyat bölmələri var. Yəni həyat e, keçdiyimiz yol həyatdakı yaşlara uyğun demək, yəni baxaq. Burada yazılıb 1-2 yaş. Təxmini 1-2 yaş baby, körpə hesab olunur ingilistərdə. Eee, yəni 0-1 yaş arası 1-2 yaş isə e, toddler. Toddler yenik gəzməyə başlayan uşaq deməkdir. Yəni addımlamağa başlayan uşaq. 1-2 yaş arası yenə addımlamağa başlayan uşaq yaşıdır. 2-12 yaş arası e, uşaqdır çaltud uşaqlıq dövrüdür. 13-19 yaş arası tinicə yeniyetməlik dövrüdür. Bu sözlər bilmədiyiniz sözləri yazın. baby uşaq todla, yeni gəzməyə başlayan uşaq, child baby körpə, todla yeni gəzməyə başlayan uşaq, child uşaqlıq, child tod. tinicə e, yeniyetmə. 20-29 yaş e, 20-li yaşlardır. 30-39 yaş 30-du yaşlarda san deməkdir. 40-50 yaş ə orta yaşlı insanlardır. 60-65 yaş təqaüd yaşıdır. Retirement time. Ə, 75 yaş isə artıq qocalıq yaşıdır hesab olunur. İndi isə keçək listening speaking bölməsinə, dinləmə danışma danışma və dinləmə bölməsinə. Uh, try to say 3-cü uh, tapşırığa baxırıq. Try to say ten important names, dates and places related to your parents grandparents. Past and present. 10 uh, dənə uh, sənin üçün vacib olan a uh, tarix, yer adı çək. Hansı ki sənin uh, valideynlərinə, yani ailədəki böyüklərinə, uh, nənə, baba, Bunların keçmişinə və gələcək zamanına yol vermə ola bilər bunlar. Don't create a chart and include information about your future career and life plans looking through the remember box. E, və sonra bir cədvəl yarad, cədvəldə bu məlumatları daxil et və sənin gələcəy həyatın üçün, karyeran üçün olsun, gələcəy həyatın üçün olsun, hansı planların varsa onlar daxil et. İndi Bizim için nümunə ver burada gördüyünüz kimi, yəni necə hazırlamaq olar. Baxaq your past, yəni sənin keçmişin. Bunların ə, sənin keçmişindən nə bağlı olan ə, hadisələri, ə, keyfiyyətləri, insanları, yerləri hansı vardı, onları daxil et, yəni. Baxaq, birinci də invaluable person, ə, keçmişində sənin üçün dəyərlilən insan, insanın adı. A crucial date, hələdici tarix. Sən keçmişində sən üçün hansı bir hələdici tarix olubsa, o. 3. An important person you haven't seen for several years. Sən üçün keçmişdəki vacib bir insan, hansı ki sən onu illər uzun görməmisən. Illər boyunca yani. 4. An interesting town or city you have visited. E, sen çok maraqlı bir şəhər Ən haşsa bir yer, sən baş çəkmisən ora getmisən. The name of a teacher you remember, xatırladığın müəllimənin adı. A memorable destination you went with your family. Yadda qalan yer, hansısa yerə valideyninlə getmişdin. Yəni keçmişdə sən bunları ya yaşamısanssa, e, sən keçmişinə aid bunlardan varsa, bunları yəni nəza bilərsən. E, İndi isə baxaq your present. İndiki zamandan bahsi, present, Past geçmiş demedi Present indi. Bir de the house or apartment that is important for you. Uh, ev veyahut apartman, uh, yani bina hansı ki sen, menzil daha doğrusu, sen için vacipti. An important birthday, sen için vacip olan ad günü. Your favorite day of the week, sen için haftada vacip uh, en sevimli gününüzü istiyorum. Someone you have met for the first time recently. ə e, bir, bir adam hansı ki sən onu e, birinci dəfə görmüsən, son, son vaxtlarda görmüsən, o birinci dəfə də o insanla rastlaşmırsan. E, the number of people living in your family. Sənin ailəndə yaşayan insanların sayı. Yəni indiki zamanda bunlardan nəza bilərsən. E, gələcəyində isə e, sənin özünə aid, yəni e, karyeran olsun, planların olsun, gələcəkdə özünü necə görmək istəyirsən, o barədə cədvəl qura bilərsən. Aşağıda baxırıq. E, ailə ilə əlaqəli e, bəzi deyimlər və statlar var. Onları tərcümə eləyək, oxuyub. Yəni bilək. The love of a family is life's greatest blessing. Ailə sevgisi həyatın ən böyük nə'mətidir. Families are like branches on a tree. We grow in different directions, yet our root remains. Roots remain as one. Ailələr ağacdakı budaqlar kimidir. Biz müxtəlif yəqlərdə böyüyürük, ancaq kök, yəni müxtəlif istiqamətlərdə üzür istəyirəm böyüyürük, ancaq köklərimiz bir yerdə qalır. A family is a circle of strength, founded on faith, joined in love, kept by God's God, stream together forever. Ə, ailəmiz inamın qurduğu, sevgiyə qoşulan, Tanrı tərəfindən qorunub saxlanılan, əbədi birlik olan bir güc dairəsidir. A family is not only an important thing, it is everything. Ailə təkcə vacib bir şey deyil, ailə hər şeydir. Yəni gözəl sözlərdir də, yadda saxlamağa dəyər. Aha, indi isə növbəti səhifə, listening speaking səhifə 73-dən listening speaking e, başlığına keçək dialoqumuz var. Dialoqu da, yəni cütlərə bölüb iştirak eləyə bilərsiniz. Dialoqunun tərcüməsini mən sizə verim, əsas ideyanı. Daha sonrasında qrammatika qaydalarına keçə bilərik. Baxaq, Rüfət və Fidan söhbət eləyir. Baxaq, dialoqun məqsədi nədir? Hi Fidan, how are you? Salam Fidan, necəsən? Uh, hi Rifat, I'm doing well, thanks. I have heard you visited the home for elderly people. Salam Rifat, yaxşıyam, çox sağ ol. Eşittim ki, sən uh, qocalar evinə baş çəkmisən. Yes, we went there with a group of students and our teachers last week, last weekend. Bəli, yəni düzdür. Uh, biz ora keçən həftə uh, qrup dan tələbələrlə və müəllimlərlə getdik. They were so happy to meet us. Onlar bizi gördü, gördükləri üçün çox e, sevindilər. That's great. I, if I had known, I'd have joined for you, Shua. Sure. E, Gözəldir. Əgər bilsaydım mən də sənə əminəm ki, mən də sənə qoşulardım. I have been to some children homes, but I've never visited the home for the people. Mən də be iki dəfə yəni uşaq evlərinə getmişəm. Uşaq evlərinə yəni kimsəs uşaqların yanında. E, amma e, heç vaxt qocalar evinə getməmişəm. Could you tell me more e, more about its function please? Sən e, mənə onun funksiyaları haqqında, yəni qocalar evində funks, qocalar evinin funksiyaları haqqında e, məlumat öyrə bilərsənmi? Danışa bilərsənmi xahiş eləsəm? Sure, why not? Əlbəttə nə olmasın homes for elderly people are residential care homes trusted by millions e, qocalar evi yaşlılar evi yəni e, dövlətimiz tərəfindən dəstəklənən e, yəni e, həm sağlamlıq e, yəni sağlamlıq qocaların qayğısında qalmaq üçün təşkil olunmuş təşkilatdır dövlətimiz tərəfindən dəst dəstəklənir They are for the lonely and Zeus who have illnesses and need nurse care. O or yerlər e, yalnız və xəstə hansı ki tibbi sağ yəni tibbi baxıma ehtiyacı olan xəstə yaşlıqlar üçündür. Care homes are everywhere all over the world və bu evlər e, yaşlı yaşlıqlar üçün evlər dünyanın hər yerində var. You are right. Doğrudur. We do have it in Bilga Baku biz bunu Bakıda, Bilgəhtə edə bilərik. E, yəni bizə də Bakıda və Bilgəhtdə var bu. E, they provide lodging, meal services and assistance with daily living activities, home-style living environment and health management supported by our government. Hökumətimiz tərəfindən dəstəklənən qonaqlıq, yemək xidmətləri və gündəlik yaşayış mühiti və səhiyyə idarəçiliyi ilə kömək edirlər. Hökumətimiz bunu dəstəkləyir, kömək edir. That's great. Möhtəşəmdir. As in other countries we have our living conditions, don't we? Başqa ölkələrdə olduğu kimi, bizim də vacib yaşayış şərtlərimiz var, elə deyilmi? Yes, we do. Bəli, elədir. I agree with that you are saying. Mən səndə din razılaşıram. We should value our traditions and take care of the old, of the old. Shouldn't we, eh, biz öz e, dəyərlərimizi qorumalıyıq, adatənənəmizi qorumalıyıq və yaşlıların qayğısına qalmalıyıq. Elə deyilmi? If we don't do it, so who will take care of us when we are old? Əgər biz bunu eləməsə, bəs biz qocalanda kim bizim qayamız, qayğımıza qalacaq? 5-ci tapşırığımıza baxaq. Make a presentation looking through the you now box and say how to how you take care of elderly people of the elderly people. Uh, baxax, do you know? mi? Edək. Edək yani. Elderly care or simply elder care is a fulfillment of the special needs and requirements of the senior citizens. yaşlılara qayğı və ya sadəcə yaşlılara qulluq, yaşlı vətəndaşların xüsusi ehtiyac və tələblərinin yerinə yetirilməsi də. Traditionally the Azerbaijanis respect and look after the elderly and the retired, but sometimes they are lonely and supposed to get help from neighbors or close relatives. Ənənəvi olaraq Azərbaycanlılar yaşlılara və təqaüdçülərə hörmət edir və baxırlar. Lakin bəzən tənha olurlar və qonşulardan və ya yaxın qohumlardan kömək almalı olurlar yaşlılar yəni. If they have no relatives to help or take care of them, with the financial support of our government, uh, there are shelters for homeless elderly people. Uh, əgər kömək edəcək və ya onlara baxacaq qohumları yoxdursa, yəni insanlar yoxdursa ətraflarında, hökumətimizin maddi dəstəyi ilə evsiz yaşlı insanlar üçün sığınacaqlar təşkil olunmuşdur. Following Leyla Əliyeva, example we have to take care of our elderly grandfathers and grandmothers. Leyla Əliyevanı nümə, Leyla Əliyeva da nümayına götürərək yaşlı babalarımıza və nənələrimizə qulluq etməliyik. Biz, yəni they should always be surrounded by the warmth and the love of their families. E, onlar hər zaman ailələr tərəfindən mülayimliklə və məhəbbətlə əhatə olunmalıdırlar. Let's respect, love and take a good care of el our elderly. Gəlin hörmət edək, sevək və yaşlılarımızın qayğısına qalaq. 74-də bir tapşırığı, ev tapşırığı kimi verirəm. Yəni şərti bunla ibarətdir. Read and give a title to the text. Mətnə oxuyursunuz, gördüyünüz mətni, şəkillərin altındakını. E, və mətnə başlıq verirsiniz. Think of the life of the elderly people in Azerbaijan and share your ideas with your classmates. E, Azərbaycan da yaşlıların həyat şəraitini Hazır çatnı 봐r düşünün və sinif yoldaşlarınızla müzakirə edin. Yəni ev tapşırığımız budur. Mətnə oxuyursuz, mətnə tərcümə edirsiniz və mətnə başlıq verirsiniz. Səhifə 75-də işləmə 2. Tapşırığa baxaq. Read some opinions on the world needs the life experience of the elderly ə dünyanın, qocaların təcrübə həyat təcrübəsinə ehtiyacı var. Yaşlıların həyat təcrübəsinə ehtiyacı var. Ə, mövzusunda fikirlərinizi ifadə edin. Compare your opinions with your classmates and group them in the table. Sinif yoldaşlarınızla müzakirə edin və ə, onları cədvəldə qruplaşdırın. Ay, baxırıq cədvələ. Burada bizə verilib bad points, good points. Yaxşı, pis tərəflər, yaxşı tərəflər. Bad points pis tərəfləri, good points yaxşı tərəfləri, demək cəhətlər deməkdir. Yaşlı olmağın. Yaşlı olmağın pis tərəfləri hansılardır? Yaxşı tərəfləri hansılardır? Gördünüz, bunlar və bunlar. İçində həm yaxşı tərəflər var. Baxaq. Birincini tərcümə eləyək. Become ill and disabled. Gəstə və yararsız olmaq. Bu qoca, yəni yaşlı olmağın pis tərəfləri də əlbəttə ki. Bunu belə qoyaq. Yəni pis tərəflərə x qoyaq, yaxşı tərəflərinə bu işarəni. Uh, become a burden to children. Uh, uşaqlara yük olmaq, öz uşaqlarına yük olmaq yaşlanmağın pis tərəflərindəndir. Have a lot of time to meet friends. Ə dostlarla görüşmək üçün çox vaxtlarının olması, yəni, şey getmirlər, nəmlər, dostlarınla görüşmək üçün vaxtları var məndə ifadə edir. Bu yaxşı cəhətdir. Saface so fear of the, of death, ölüm qorxusundan ə, əziyyət çəkmək, yəni hər an ölə biləcəyi qorxusundan əziyyət çəkmək, bu pis tərəfdir. Bad points dərdir. Become incapable of living independently, ə, sərbəst yaşaya bilməmək ə şəraitində olmaq, sərbəst yaşaya bilməmək, bu da pis tərəfdir. Çünki kocalar köməyə ehtiyacı olan vəziyyətdə yaşayırlar, kömək ehtiyacıları, o səbəsə yaşaya bilmirlər çox vaxt. Get wise to have more experience, daha ağıllı olmaq və çox təcrübə, həyat təcrübəsi olmaq bu yaxşı tərəfdir. Need regular care and nursing, mütəmadi olaraq ə, qayğıya və ə, həkimlərə ehtiyacı olmaq ə, bu Yes, pis tərəfdir. Biraz da pis tərəfdir. Have special talents, xüsusi bacarıqları olmaq. Ola bilər bu yaxşı tərəfdir. Don't have to go to work, işə getməmək, yəni işə getmə məcburiyyətində olmamaq daha doğrusu, bu yaxşı tərəfdir. Dəqiqə. Lose friends and spouses, bacı qardaşlarını və dostlarını itirmək pis tərəfdir have financial problems e, maliyyə problemləri olmaq pis tərəftir. Work in their garden e, bağçalarında işləmək yaxşı cəhətdir. Go in for sports idman etməyə getmək yaxşı cəhətdir. Live a boring life darıxdırıcı həyat tərzi sürmək pis cəhətdir bu yaşlı olmağın. Help others başqalarına kömək etmək bu yaxşı cəhətdir. Travel səyahət etmək yaxşı cəhətdir. Üçüncü tapşırığımıza gələrək. Speak about the life of the people in Azerbaijan and in different countries and compare. Azərbaycanda əhalinin life of the people haqqında danış, yəni təkcə yaşlıların yox, sadəcə hərinin həyatı haqqında danış. danış, Azərbaycanda həyat haqqında. <laughs> Və başqa ölkələri müqayisə elə. Azərbaycanda qayət tərzilə başqa ölkələrdə həyat tərzini müqayisə elə. Yəni bu danışığı üçündür. Özünüz danışa bilərsiniz ənd yəni, gözünçə vəttirmək üçün yenə yəni keçdiyimiz sözləri də olsun, bildiyiniz sözlərlə də olsun. Əvvəlki keçdiyimiz dərsləri də oxunun olsun. Üz danışığınızla bunları ifadə edə bilərsiniz. 4-cü tapşırıqda 4-cü tapşırığı mən sizə verirəm. Eee, yəni səhifə 75 tapşırıq 4. Evə götürürsüz. Nə nəyəcəksiz bu tapşırıqda izah edim. Eee, burada a, yəni sual yeri boşdur. Cümləni tərcümə eləyib, ona hansı sual verilməlidirsə, yəni hansı sualla o cümlə cavab olaraq verilir, siz o sualı yazıb yazmalısınız. Məsələn, birinci cümlədə B də yəni bu, bu kateqoriyadan söhbət gedir. The relationship between adults and youth is very important for the society. society Cəmiyyətə məktəb. E, yeni gəncik insanlarla, gənclər arasında əlaqə cəmiyyət üçün çox vacibdir. Yəni bu cümləyə hansı sual verilməlidir ki, bu cümlənin cavabı, yəni bu sənada bu cümlə olsun. O sualı siz yazmırsınız, ingiliscə təbii ki. B variantında this relationship can help teens receive a lot of attention and mentoring. E, bu nisbət gənclərin çox diqqət və mentorluq almasına köməyə də bilər. She said all the people may be just uh, the resource uh, children need. E, yaşlı daha yaşlı in, o dedi ki, daha yaşlı insanlar e, e, uşaqlar üçün e, mənbə ola bilər. Uşaqların ehtiyacı olan mənbə, yəni bilik mənbəsi olsun, həyat təcrübəsi olsun. O üçün, yəni e, s o ola bilər ki, qoca, yəni yaşlı insanlar nə üçün vacibdir? Yəni uşaqlarla, gənclərlə əlaqə yaratması nə üçün vacibdir? Bunun üçün vacibdir ki, onlarla əlaqə qatması yaxşı ola bilər, onların ehtiyacı olan e, məlumatları almaqları üçün, onların həyat təcrübələrindən istifadə etmək üçün. The aging population has distinctive qualities to meet their use needs. Yaşlanan əhali gənclərin e, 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 ehtiyaclarını ödəmək üçün fərqli xüsusiyyətlərə malikdir. E, Older adults have more experience than the young etkinlərin gənclər nisbətən daha çox həyat təcrübəsi var, daha çox təcrübəsi var. Yəni bu A A kateqoriyasındakı boşluqlara sual qoymalısınız. Bu cümlələr, yəni cümlələrin sualını qoymalısınız. 5-ci tapşırıqda isə indi burada işləyə bilərik onu. Həmin yəni, bu barədə məlumat verim. Complete expressions and build up sentences using them keçdiğimiz sözlərdi. Hamısı vulnerable dedik nədir? Component nədir? Emotional. Bunların tərcüməsini keçdik. İndi baxaq. Vulnerable ə, tez təsir edən deməkdir, həssas deməkdir. Vulnerable person ola bilər. Yəni biz bunun boşluğunu düzəltməliyik. Vulnerable nə? Həssas insan. Büründə, bö yəni onun sual söz qoymalıyıq. Compelling vadər edici ola bilər. Vadər edici sözlər compelling words ola bilər emotional emotional ə, həssas emosiyalara bağlı olan uşaq ola bilər, yaşlı ola bilər, elderly people ola bilər. Ə, sonra yəni burada distinctive flavor və bayaq keçmişdik. Yəni fərqli bir şey, distinctive clothes, fərqli geyimlər ola bilər. Yəni bu ə, has, yəni bu sözləri birləşdirməlisiz və onlardan cümlə qurmalısınız. qram məhpusta, yəni qrammatik qaydalara nəzər salaq, dərsin qrammatik qaydalarına. Eee, bağlayıcılar və prepositions, söz önləri. Eee, bağlayıcılar və söz önləri cümlədə işlənməyərlər ingilis dilində. Bu gördüyünüz while, whereas, also, so düzgün tərcifsidir. While, whereas, also, so. Bunlar ingilis dilində bağlayıcılardır. Eee və onları və görsül sample-ın onlar üçün misallar verilib, işlənmə yerləri barəsində. In spite of, we use prepositions, in spite of, despite, because of before nouns, pr pronouns and gerunds. Biz bu in spite of, despite and because of-u isimlərdən, noun nədir? İsim, pronoun nədir? Əvəzlikdən, gerund. Bir də ki, gerund-dan əvvəl istətməliyik. Ee, Bakak görsüz burada misal için verip. E, despite ne dedi? Rahmen demektim. Despite the fact. Görsüz e, ondan sonra ne gelip? The fact isim gelip. dan sonra isim gelmedi. The fact the USA is one of the most developed countries in the world. It doesn't provide health care for all. E, USA ölkənin, yəni dünyanın e, inkişaf etmiş ölkələrindən biri olmağına baxmayaraq, yəni dünyanın inkişaf etmiş ölkələrin biri olmasına rəğmən, despite gəldi burada özünü göstərdi. E, o e, sağlamlıq üçün, e, yəni sağlamlıq sağlamlıq xidməti təmin etmir. E, baxaq, despite-dan sonra bir də bura nə gəldi? İkinci misal, e, misalda despite being gəl. Being nədir? Gerunddur budu. Biraz yaxşı yazmışam. Cümlə gəl. Despite being a very rich person, Mr. Brown doesn't help the poor. E, varlı adam olmasına rəğmən, varlı adam olmasına baxmayaraq. And yəni, despite in tərcüməsi rəğmən və baxmayaraq deməkdir. O yaşlılara kömək etmir. Because ofdan sonra isə yenə nə gəlib? Crisis. Nədir? Now the crisis. Crisis deməkdir. Now. Because of the crisis, healthcare reform should be carried out ə sağlamlıq, yəni səhiyyə xidməti islahatlar islahatlar cəl yaratmalıdır, krizisə baxmayaraq. 6-cı tapşırığınızı yeritirə. Discuss these facts and opinions below paying attention to the conjunction and preposition. Bağlayıcılara nəzər salaraq, aşağıdakı bağlayıcılara və söz önlərinə nəzər salaraq, e, faktları e, discuss edin, yəni, müzakirə discuss, müzakirə deməkdir, müzakirə edin. Baxaq, görürsüz burada birinci cümlədə while, ikinci cümlədə whereas. Bura e, despite, in spite of. Onların yerləşmə e, xüsusiyyətlərinə baxdıqca, cümlələri tərcümə edək. Birinci cümlə In Britain, medical insurance is organized by the government and it is compulsory, while in some other countries it is not. Britaniyada tibbi sığorta hökumət tərəfindən təşkil olunduğu halda, e, təşkil olunub və məcbur olduğu halda, e, bəzi digər ölkələrdə yoxdur. Yəni, vəylin tərcüməsi bu gördüyünüz while. Bunun tərcüməsi vaq ərzində, halda, yəni mən getdiyim halda sən getmirsən. 2 e, yəni cümlələrin qarşıturmasını bildirir. Əgər hə halda, məsələn, while həm də ərzində yəni e, tə, kimi məna ifadə edir. Mən orada olduğum vaxt ərzində sən burdaydın. O mənanı ifadə edə bilər. 2-ci e, cümlədə the country doesn't spend a lot of money per person on health care whereas in some Azer Eastern countries healthcare system are much more expensive. Ölkə səhiyyəyə adam başına çox pul xərcləmir, halbuki, whereas var burada. Verəsə nə oldu? Halbuki. Halbuki digər bəzi qərb ölkələrində səhiyyə sistemi çox bahalıdır. Eee, ondan sonra ikinci məna, yəni ikinci mətnə tərcüməni saxlayın. Bax, despite from, despite-dan sonra nə gəldi? The shortage of money. Yəni isim birləşməsi gəl. Despite the shortage of money, the system of medical care works well. Pul azlığına baxmayaraq, tibbi yardım sistemi yaxşı işləyir. 4-cü cümlənin tərcüməsinə baxaq. In spite of being poor, you can get get good medical care in Britain. E, yəni kasıb olmağınıza baxmayaraq, İngiltərədə yaxşı tibbi yardım ala bilərsiniz yəni baxmayaraq in spite of despite bir də in spite of ikisinin də mənası eyni baxmayaraq deməkdir. In spite of-dan sonra gördünüz ki, nə gəlib? being gəlib, yəni o da geruntdur. Eee, sonra bu cümlənizə salaqdı. Expectations to free medical care artists and eyes. Even so, this care is available to large numbers of people who don't who don't have to pay pulsuz tibbi yardımın istisnaları diş və gözlər, yəni diş və göz müayinəsi e, pulsuz tibbi yardımdan, yəni kənardadır. Baxmayaraq e, ki bu xidmət ödəməli olmayan çox sayda insana təqdim oluna bilər. Yəni pul pul ödənişli də diş və gözlər müayinəsi, amma bəzi yəni insanlarda pulsuz təqdim oluna bilər. O yəni baxmayaraq mənasını ifadə etdim. Obviously in the all zone Britain has public health care it has private to sector two the biggest is B U P A e, yani British United Provident Association İngiltərədə ictimai səhiyyə olsa da özəl sektorda var ən böyüyü B U P A Britaniya birləşmiş tədbirlər birliyi mənasını ifadə edir ə yəni, olmağına baxmayaraq o da var. Because of the central organization of public health care, there is little cooperation between public health care service and private sector. Because of ə, səbəbli, çünki o olduğu üçün, o mənanə, yəni because çünki deməkdir. Because of cümlə başa gəldə o səbəbli, o olduğu üçün o mənanı ifadə edir. Olduğundan Başaqincə mən tərcüməsinə. Xalq səhiyyəsinin mərkəzi təşkilatı olduğundan dövlət səhiyyə xidməti ilə özəl sektor arasında az, e, şək, a, yəni kiçik səviyyədə əməkdaşlıq mövcuddur. Kosovo-dan sonra da gəldiz, Central Organization adlı birləşmə gəlib. Burada sizdən proyekt yetiniz tapşırığıda layihə e, yazmağı tələb edir. Yani bunu e, şagird aslında mermelerden birlikte işlemeliyim. Think of the elderly people of your community. Etrafınızdaki yaşlı insanlar düşünün. Make a survey in order to find out their needs and wishes. Onların ihtiyaclarını ve isteklerini, arzularını öğrenmek için sorgu geçirdim. Fill in the survey interviewing the elderly people. E, yaşlı insanlarla görüşerek anket doldurun. After defining their the problems, try to help them. E, problemler təyin etdikdən sonra onlara kömək etmeye çalışın. Ask your school community and other organization for help. E, burada məktəb iştimaiyyatınızdan ve salayetli təşkilatdan kömək isteyin. E, if necessary, make up posters living in a e, Posters inviting volunteers. Eğer lazım gelirse, könüllüleri davet eden afişalar düzeldin. Having finished the project report about your activities. Layhəni bitirdikdən sonra fəaliyyətinizi, fəaliyyətiniz barədə, yəni etdikləriniz barədə hesabat verin. Yəni ki, yaşlularla görüşün, onların istək-arzu və nə olduğunu öyrənin, onlara kömək etməyə çalışın, məktəb ə, təşkilatına və səlahiyyətli şəxsləri, saytı təşkilatlardan, məktəb ictimaiyyətindən yardım alın və ə, yəni könüllülər cəlb edin bu layihəyə. Ə ondan sonra isə yəni elə gördüyünüz işdə barədə hesabat verin. Səhifə 77-də fact fayl var. Ona nəzər salaraq tərcümə eləyirik. Yəni 8-ci tapşırığa aiddir. 8-ci tapşırıqda isə deyir ki, Böyük Britaniyada sağlamlıq səhiyyə təşkilatı, səhiyyə xidmətləri ilə Azərbaycandakı səhiyyə xidmətlərini müqayisə edin. Tərcümə edək. Family doctors work in practices, a partnership of several GPs, GP general practitioner, and offer general health care. Əilə äh, həkimləri təcrübələrdə işləyir. Işte, Əilə həkimlərlə söhbət gedir. Əilə həkimləri təcrübələrdə işləyirlər. Bir neçə ə, ümumi təcrübəçinin ortaqlığı və ümumi sağlamlıq xidməti göstərirlər. Patients can visit surgery the GP GP's office for two or three hours in the morning and evening xəstələr e, səhər və axşam 2-3 saatlığına cərrahiyyə əməliyyatını, həkim, yəni həkimin ofisini, cərrah cərrahiyyə əməliyyatını izləyə bilərlər. Həkim ofisini ziyarət edə bilərlər. Yəni Böyük Britaniyada belədir. E, GPs also make home visits. E, həkimlər həmçinin evə də, e, yəni ev ziyarəti də edirlər. Uh ha. GPSR paid fees by the National Health Service for each visit or for the number of patients on their list. Həkimlərə hər ziyarət üçün və ya səyahətdəki xəstələrin sayı üçün Milli Səhiyyə Xidməti tərəfinə ödəniş olunur. Social services try to do their best to cheer the old people up, but they don't have much success in doing it. Sosial xidmətlər yaşlı insanları sevindirməyi üçün əllərindən gələn etməyə çalışsalar da, bunu etməkdə çox uğur qazanmırlar. At the homes, elderly patients are provided with lots of entertainment. Evlərdə yaşlı xəstələr üçün əyləncə evlərdə yaşlı xəstələr çoxlu əyləncələrlə təmin olunurlar the good samaritans group members go out into the community to help people including home patients for elderly people yaxşı samaritans qrupu var bir tanədə yəni buna deyirlər good samaritans group üzvləri yaşlı insanlar üçün ev xəstələridə daxil olmaqla insanlara kömək etmək üçün cəmiyyətə yəni çıxırlar hal-hazırda yəni cəmiyyətdə fəaliyyət göstərirlər 9-cu tapşırıqda bizdən istəyir, creative paragraph on health care in Azerbaijan sağlamlıq xidməti, səhiyyə xidməti haqqında Azərbaycandan yani bu haqqda paraqraf yazmalı yazmalısınız. Ə 10-cu tapşırıqda səhifə 77-də 10-cu tapşırıqda. Think and give equivalence of these sayings in your native language. Yəni öz dilində bu oxud yəni bundan söhbət gedir. Cümlələrin ekvivalentini tərcümə et and share your opinions. Baxax love your parents. We are so busy growing up. We often forget they're also growing old. Valdənlərinizi sevin. Böyməklə o qədər məşğuluq, təsəzzündürük ki, yəni məşğuluq təsəzzündürük ki, onlar da qocalırlar. Live your life and forget your age. Norman Vincent Peale. Norman Vincent Peale deyir ki, e, həyatını yaşa və yaşını unut. Growing old is compulsory. Growing up is optional. Bomb, man cave. Yaşlanmaq məcburidir, lakin böymək seçimlidir. Old age e, is just the record of one's whole life. Muhammad Ali. Yaşlılıq yalnız bir insanın bütün həyatının bir qeydidir. A family with an old person has a living treasure of gold. Verb, Çin ataslar sözü. Yaşlı biri olan bir ailə, yəni bir ailədəki yaşlı biri var, o həmin ailə üçün canlı qızıl xəzinədir. Qrammatik qaydamıza keçək. Qrammatik qaydamız Tag questions and the disjunctive question. Ayırıcı suallar. Ayırıcı suallar nədir uşaqlar? Və baxaq, question tags are short questions placed at the end of the statement. Bu suallar, yəni əlavə suallar, cümlələrin axırında yerləşən kiçik sual işarələridir. Yəni, baxaq forması necə düzəlir? Formation. If the statement is positive, the question tag is negative. Yəni cümlə, əgər müsbət cümlədirsə, yəni inkarlıq yoxdursa, bunun tag questionı olacaq inkarda. Yox, əgər cümlə neqativdirsə, if statement is negative, the top co is a question tag is positive. Əgər cümlə neqativdirsə, yəni inkardadsa, bunun tag-qəşini olacaq təsdiqdə. Belə deyək. Yəni hazırğa gedənlər məncə bu barədə məlumatları var. Ə, baxaq. Example burda bizimki, misal var, "She is coming to work." Isn't she? Baxaq. She is Yəni bu tag question düzəlməlidir. Təsdiqlədi və izlə ilə düzəlib. Biz bura gətirib qoyacağıq isn't she, gördüyünüz kimi. Çünki, e, bilirik ki, sualda is qabağa keçir. She-yə aid olduğu üçün izi də əvvəldə, yəni cümlədə biz izi işlətməliyik, lakin inkarda qoymalıyıq. Çünki özü she is təsdiqlədi. Yəni she is qoyulub, she is coming. Biz bunun inkar cümləsini qoyacağıq isn't she is keçdi qabağa inkarda və she Hansı şəxsçi şəxs olar eyni olaraq qalır she həmin she yerində qalır lakin e, isn't is keçə qabağa çünki sualdır və inkarlıq əlavə olunur təsdiqlədirsə inkar olar inkarda atsam təsdiq olacaq e, və bu cümlənin tərcüməsi belə olacaq She is coming to work isn't she o qadın cisində biri işə gəlir elə deyilmi tag questionun tərcüməsi həmişə belə elə deyilmi Ə baxaq, You can drive a car. Aha, burada var. You can drive a car, can't you? Baxın, burada təsdiqdədir. Can işlənib. Ona görə burada ikinci tərəfdə can işlənməlidir və you da şahsı var. You qoyulmalı. Sadəcə və sadəcə sualda olduğu üçün, axırda sual olduğu üçün can, canı, cantı, can't izdə bunlar qabağa keçir. Üçüncüsündə indi bu nəmizə baxaq. They can't help us. They can't help us. Can they? Baxın, gördüz, burada inkar qoyub can't can not deməkdir. Can they? Burası təsdiqdə olmalıdı. Yəni vergüldən sonra biz əgər bu tərəf inkardsa, bu tərəf təsdiq olacaq. Bu tərəf təsdiqdirsə, bu tərəf inkar olacaq. Sadəcə və sadəcə bu tərəfdə nə işləməsə, can işlənib, islənib, were işlənib, are işlənib. İkinci tap qoşunda da həmin o eynisi işlənməlidir. Ə, sadə təsdiqdirsə, təsdiqdə, inkardirsə inkarda və şəxsin özüdə olduğu yerdə qalır. Zə işlənmişdirsə, burada da zə işlənir. Məsələn, she işlənmiş işlənmişdirsə, burada da she işlənir. Y işlənmişdirsə, burada da y işlənir. O mənada o cür olur, yəni. Aha, bir şənizlərləyək. Burada birinci şəxs var. I am. Amridir. İndi sual ola bilər ki, yəni belə deyə bilər ki, cümlədən sonra, e, vergüldən sonra üstü istəyirəm. Vergüldən sonra işlənməlidir. E, Am I, çünki burada am var. Birinci şəxsdə mənləşdə I'm ready, mən hazıram. Lakin birinci şəxsdə tag questionlarda aren't I istənir. Aren't I? I'm ready, aren't I? Is common e, in spoken English e, və ya normal ingilis danışığında sadəcə formal olaraq am I not? Am I not? Am, am I not belə istifadə edilə bilər. Yəni birinci şəxsi həddə saxladıqda istisnadır. Aha, bir də əmr cümləsi var burada. Open the window. Pəncərəni aç, əmr cümləsidir. Əmr cümləsini tap question-ı isə gələcək zamanında bu sadəcə sual düzəldir. Will you? Sənə əmr eləmişəm. Ona görə mən burada you istədirəm və gələcək zamanda istədirəm will you open the window? Will you? Yəni pəncərəni aç, açacaqsanmı? O mənda. Let's go to the concert. Let's go and let us go deməkdir bunun açılması. Let us saç burada qısaldılıb belə olub. Yəni sizinki necədir? U yəni çıxıb ortdan apostrof let's all. Aslında bu let's deməkdir. Asda bizdi yəni. Let's go to the concert, shall we? Yəni bizlə də şal işləndiyi üçün gələcək zamanda belə bu cür nə işləndicək. Baq dediyimiz kimi, əgər bu tərəf cümlənin bu tərəf inkarı olacaqsa tag question onun olacaq. Yəni qısa sual forması olacaq. Təsdiiqdə, əgər təsdiiqdədirsə olacaq, nə də inkarda. Bu dəyişməzdir. Baxaq. Burada not var, qeydimiz var. Tag pronoun for this set. Əgər burada this var, that varsa, onun tag question-ı olacaq it-lə. It-lə düzələcək. Məsələn, this is this book is very good. Bu kitab çox yaxşıdır. Olacaq isn't it? Isn't it it ilə düzəlməlidir. Isn't it ilə düzəlir. This saycamsa ze ilə düzəlir. For everything everything üçün it istifadə işlədə, istifadə edəcəyəm məsələn. Everything is good. Hər şey yaxşıdır. Elə. Yəni o cümlədə yəni istifadə etməli. Isn't it sualda o formatda olacaq. For everyone üçün isə they istənməlidir. Aha. This usually used in talk through for everyone everybody someone somebody no one nobody Aha, məni bu bunlarla da işləna bilər. Tak questionslarda. Baxaq burda nothing is wrong. Nothing nədir uşaqlar? İnkarlıq bildirir. İnkarlıq bildirirsə bir cümlə. Burda inkarlıq bildirir. Deməli bu nothing is wrong. Bu cümlənin mənası inkardır, çünki inkarlılıq var. Və onun tak questiona nə dolmadığına görə təsdiq də is it? İtişdəni görürsüz. Nobody nobody called on the phone. Nobody işlənməyəcək. They. Amma təsdiqdə niyə? Çünki e, bu tərəf nobody var, inkarlıq var. Nobody called on the phone. Heç kim zəng edəmədi, deyirsə, elədirmi? Deməli bu tərəf də inkarlıqdırsa, biz bu tərəfə həmçinin inkar didn't qoya bilmərik. Nobody inkarlıq bildirir. Nothing inkarlıq bildirir. Biz bura isn't qoya bilmərik, çünki Nasıl inkar is it? Bir tərəf təsdiq, bir tərəf inkar, bir tərəf inkar, bir tərəf təsdiq. Elə olmalıdı bu qayda. Və bu da cold keçmiş zamanda olduğu üçün did oldu. Keçmiş zamanda bilirik ki, sual hissəciyi didnə düzəlir. Sualın inkarı yəni. Səhifə 75-də, üzr istəmirəm, 78-də birinci çalışmanı burada, iş, yəni mən izah edirəm. İkinci çalışmanı isə siz evə götürürsüz. Ən deməli, lerin tipdə çalışmalar, təkcə ikinci çalışmanı siz səhfləri düzəltməlisiz. Task question-da səhfləri verilib. İzah etdiyim qayda yoxdur. Siz o səhfləri qayda yoxun düzəltməlisiz. Düzgün formasını yazmalısınız. Baxaq birinci tapşırığa izah edim. My parents are, yəni bunu task question düzəltməyim. My parents are great and very broad minded. Minded düzəldirəm. Eee, mənim valideynlər möhtəşəm və geniş düşüncəli insan geniş düşüncəli baxın uşaqlar burda nə var? le are my parents nə deyəcəm də olan yana yəni onlar deməkdir. Bunun e, statement questionı o bu özü təsdiq cümlədir. Question olmalıdır. İnkar və burada aren't. Bunun da inkarlığı nə olacaq? aren't my parents nə deyəcək? won't say. Yəsa bilmədim yaxşı. aren't say bu cür olmalıdı. Sual. Çünki təsdiiqdir, bu tərəfdə inkarda qoymalıyıq. və e, are my parents dadmir aren't my parents dey aren't say my parents nədir? Onlar zey. İkinciyə baxırıq. Mehrban never shows her feelings. Mehrban nədir? Üçüncü şəxsindəkində bir insandır. Bir şəxsdir və never var burada. Never nədir? İnkarlıq bildirir. Və biz bunun ə, bu tərəf inkarlıqsa bu tərəfin olmalı təsdiq. Ona görə biz qoyacağıq. Merban, never shows her feeling feelings olacaq. İndiki zamandadır. İndiki zamanda üçüncü şəxsdə nə olurdu? Does. Nə olacaq. Does she? Təsdiqdə Yəni e, mən ümid edirəm ki, mənim fikrim aydın olur amma. Aha, let's go var burada. Yəni bu let's. Burada gördünüz kimi, let's go to the library. Let's go necə ouldu? Shall we? Bunu yazmaqa mənəc ehtiyac yoxdur. Don't e, də. Don't be late for the lesson. Uşaqlar baxın, bu da əmr cümləsidir. Sadəcə burada var idi əmr cümləsi. Open the window, təsdiq əmr cümləsi. Bir də var inkar əmr cümləsi. Bir var elə, bir var eləmə. Bu 4-cü cümlə də ki, eləməyən, yani, inkarda olan Don't be late for the lesson, dərsə Ders, gecikmə mənasını ifadə edir. Və burada will you idi, bu tərəfdə olacaq. Don't be late for the lesson, won't you? Won't you? Yəni gecikməyəcəksən ki, daha, o mənanı ifadə edir. Burada open the window will you? Don't be late, uh, don't be late for the lesson, won't you? O mənaladı. 6-cı 6-ya baxaq. The country spends a lot of uh, money per person on health care. Burada country nədir? Üçün şəxsdən kənar, spends var axırda. Burada olacaq. Və cümlə də təsdiqlidir. Və biz bunun inkarını necə düzəldirik? In Spend var, does-la, doesn't. doesn't. doesn't apostrofda yaza bilmirəm. doesn't Getdi də people in some countries not their heads to mean yes. People cəmdə olan biridir, əhali, cemaət, xalq demək, həmişə cəmdə olan bir e, isimdir, sözdür. E, people in some countries. Aha, və burada nədir? Təsdiqlədi cümlə statisticsdə biz bunu da takka işinə də qoymalıyıq, inkar da qoymalıyıq. Ona görə olmalıdır. Don't qabağa keçir. Don't. People nədir? İnsanlar. They. Həm belə. Əm 8-də you can get good medical care in your country. Sən, ə, yəni özünə yaxşı müalicə ola bilərsən. Aha, burada can var youdu. Amma təsdiqdi. Necə olmalıydı? Can keçməliydi qabağa, amma inkarda olmalıydı çünki sualdı. Can you? Şəxs eyni qalır, sadəcə can olmalıydı çünki inkarda olmalıydı. Can qabağa keçməliydi can. Bucura, yəni asan, asandı, çox asandır. She is ready. Ən asandır. Isn't she? Yəni bunu da yazmaq ehtiyacı yoxdur. Is not olmalıdır, çünki təsdiq, bu təsdiqdədir, o inkarda olmalıdır və şey olduğu kimi qalır. Oncu cümlə, son cümləyə baxaq. My brother couldn't waste the money he had. Couldn't nədir? E, yəni bacarmadı, etmədi keçmiş zamanda, yəni canin keçmiş zamanıdır. Dəqiqə. Çoxdur. Nəisə. Aha. E, couldn't waste the money he had. Burada couldn't olduğu kimi qalır. Amma təsdiqdə olur, çünki bu tərəfdə could not inkarıdır. Could my brother nədir? Kişi cinsindən. Could he? Could he? Sə belə. Yəni ki, bu asandır, çətin bir şey yoxdur burada. İstəsənsiz, yəni işləyə, işləyə bilərsiz. Çoxdur. Sadəcə biraz enə aslara diqqət etdirmək lazımdır. Səhifə 78-dəki e, ikinci e, tapşırıqda evdə işləməlisiz. Bu dərsimiz bu qədəm. Növbəti dərsinizə gələn həftə görüşmək üzrə sağ olun.